Yaxşı fikirəm. Özümə necə baxıb. Deməli, dostlar, bizim PlayStation çempionatımız var idi. Yəni, səhvələ ilə bölmüşük bir üçün. Sonlar da artıq, hal-hazırda orada final gedir. Gördüyünüz kimi var, orada rəqiblər hamısı gedirlər. Necə nəticəsi olacaq, birazdan biləcəyik. İndi isə video seçimi mən davam edeyim. Bizim burada idarə heyətimiz var. Deməli, necə gedir? Qonağımız da var, bir növər. Real Madrid eşq olsun. Tamam, Qalatasaray'ı çəkirəm. Va, Qalatasaray. Sarı kırmızı. Gör, ay, yox, o dərədə beşikdə baş düşməsin. Beşikdə saldırır. Nadir Uduslan da ayıb yox. Deməli, bizim burada xidmət göstərən sağ olsun qardaş. Hələlik bitməyib, amma yenə də əziyyəti halal elə. Sağ olsun, qəşək çayca. Gəlib burada iştirak eləyə bilərsiniz. Reklamı gedir, ha, sonra baxarız. Ya, bax, burada oyun keçir. Barcelona düşməsin. Sən, desin ucuzmusan da. Qardaşlar ucuzublar da durmaq istəmirlər. Deməli, dostlar, bax, burada final oyunu gedir. Görürsünüz. Nə tərz səbirlə gözləyirlər. Burada bir şahit elə finala qədər gəlib çıxan bir nəfər var. Şahit elə finala qədər gəlib çıxır. Qarabağa eşq olsun. Burada hal-hazırda hesab 2-1-dir. 2-1 qol olmadı. Deməli, oyunun nəticəsi nə tərz olacaq? Növbəti hissədə onu da əlavə eləyəcək bura. Deməli, hocaya axırıncı dəqiqələr, hesab da neçə idi? 600. Bu da final. Təbrik eləyirəm. Bir dənə çəkmişik əslində. Gör, gedir saniyə. Hə, dedir. İndi ikinci çəkilik. Bunlar bizim mükafatımızı qazanmışlar, buyurun. Çalayanlar əl çalacaqlar, əl yərişim olsunlar. Birinci yer. Təbii ki. Sağ olun, qalın. Bu da sizin mükafatınız. İkinci yer. Neyini yəkdir? Birinci yer. Hə, onu verəcəkdim, gəl. Siz alayım. Sağ ol. Bir dənə alqışlayın. Gəlin də şimdə ki, yerlərsiniz. Əzəmdə iləşir yeganə Qalatasarayın yanında. GN07. Qalatasaray. Qalatasaray. Bu da pingin. Sir.